İkinci növbədə hər zaman başlamam kənədən. Kənəni sərt aval eləmək istəyirsinizsə əgər. İkinci növbədə yan döndərirəm. Sərtlik vurğulanan yer düz sümüyün bax alt hissəsidir. Buranı düz şəkildə korreksiya etdiyiniz zaman və buranı da bu şəkildə çəkdiyiniz zaman 1, 2 ve 3 ortaya çıkarır. Korreksiya edip 30'u. Bir de ise ondan kontrol. Hiçbir halde üzü keskin bir şekilde göstermir. Sadece üst çerçevesine uygun aval şekilde üst kontrolü yani. Sert bir görüntü yoktur. Eniş hattı üzü aval şekilde gelir. Bu dudak hattını aşağı düşmeme şartıyla. Bir getirir içeri. Yine de bu kabak hissesine 2 parmak mesafeden geçmeme şartıyla. Bu yanağını var. Bir kaldırdım yukarı. Bu artık enliği buranda topmuş bir görüntü verir üzerine. 1, 2, 3. Bütün korreksiyası. 2, 3. Qıraqlarının har məsafə nə qədər yaxın olsa, o qədər bunu qısa götürürsünüz, ara məsafəni yəni. Nə qədər uzun, o qədər bu xətti uzadırsınız, nə qədər kiçik, o qədər bu məsafəni kiçik saxlayırsınız yəni. 2, 3, 4, 1, 2, 3. İlər yan dönərsən, uzun. Eləcə yanaqlarını fardırsa, həmin tərəfdən də o görüntünü də bir. Biraz mənə dönərsə sənət olmasın. Burada o deməkdir ki, 1, 2. Cüzi bir konseynə az da olsa keçirsin. 1, 2. Bunu aşağı getir. Düzdür, biri yuxarı gedir, biri aşağı gedir. 1, 2, 3. Bak bana ilə göz altlarına. Çünki mən nə deyirəm sizə? Göz altlarına göz... 1, 2, ağız ətrafı açır. Yəni 1, 2, 3. 1,